Çin maşınını bəyənməyənlər, bunun qapısına baxın. Qapıya baxın siz, qapıya baxın, stoykaya baxın. Stoykanın qalınlığına baxın. Və yüksək poladdan hazırlanmış bir maşın göstərirəm sizə. Rox Adamas. Əjdaha bir şeydir də, yəni. Burada artıq mən nə Toyota'dan danışa biləcəm, nə Mercedes'dən danışa biləcəm, nə bilmirəm BMW-dən danışa biləcəm. Yəni yüksək texnologiya, yüksək keyfiyyət. Yəni bu sadəcə olaraq yəni gələcəyin maşınıdır. Şübhəsiz gələcəyin maşınıdır. Rox Adamas. Çox dəhşət bir şeydir. Çox dəhşət bir şeydir. Yəni bilmirəm. Burada artıq sözlərə ehtiyac yoxdur. Pnevmaskı sistemindən tutmuş hər bir şeyinə kimi. Ağlınıza nə gələcəksə hər bir şey var burada. Bu artıq belə deyək də 2014-cü il deyil. Bu artıq 2026-cı il modeli Rox Adamas. Nə fikir verin. Burada artıq yəni bilirsiniz yüksək klas var. Bu sizin üçün artıq nə bilim yəni adsız, soyadsız Çin maşını deyil.